Hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Yeni satışa bir, 4 otaqlı evimiz çıxıb. Ev, ev yiyəsi tərəfindən tikilib. Fundamenti tökülmüş evdir. Mükəmməl tikişə malikdir. 3 sotun içindədir. Yəni həyətində də əlavə bir evin fundamenti tökülüb hazırdır. Baxın, hazır evdə tikilməyə yəni yeri var. Sot harca həyəti var. Bu evin görkəm hissəsidir. Daxil oluruq evin içinə. Bura evin giriş hissəsindən zalıdır. Yekə bir zalı var. Hardasa 5 metrdən 10 metriyə çərçivə daxil olan zaldır. Çəkil işgə. Örtmə, örtmə. Qoy açıq qalsın. Qapıların görüntüsünü yapsın. Ha? Görüntüsü yapsın. Yox, indi bir necə görsən də çəkiləm açıq qapını. Bu hissəsi zaldan koridora giriş hissəsidir. Bura koridor hissəsidir, təmirlidir. Sol tərəfdə mətbəxtdir. Hörmətli izləyicilər, baxarkən abunə olmağı unutmayın ki, yeni satışa çıxan evlərdən xəbərdar olun. Baxın, bəyənin, videolar bölməsinə girin. Kanalımızda münasib qiymət evlərimiz var. Bura bir yataq otağıdır. Haradasa 4 metrənin 5 metrə bir yataq otağıdır, tam təmirlidir. Evdə yüngül var, bəlacə işlər, xırda işlər qalıb. Burada yenə bir yataq otağıdır. Burada haradasa 4 metrənin 5.50-yə bir yataq otağıdır. Burada tam təmirlidir. Bir yataq otağı da buradadır. Qapıları bahalı qapılardan qoyulub. Qeyd etdiyimiz kimi evyəsi özünə uyğun səliqəli ev qapılar qoydurub. Burada yenə bir 4-ün 4-ə bir yataq otağıdır. Buradan hamamla santar qoşağıdır. Burada təmirlidir. Yuxarı palistonla yığılıb. Aksesuarlar hamısı quraşdırılıb, hazır vəziyyətdədir.